Başlayayım. Götürersen bugün.
Deri bahçede. Olsun. Katıkta da var da. Çekil. Kalan, kalan, kalan. Yine bak. Bunu aşına kaçıştır iyi. Nə tərəf aşımız? Yaxşıdır mı? Sən bilmirsən axı onun dadını hələ. Bilmirəm. Düyünlə qatışdır. İçə
İçində hər şey var. Şabaltı. Qəşək, deyil mi? Çıqqılı qızım. Ayrılmaqdan. Hayvad. Hayvad sevəm dedi. İki stəkan incə bulqur. Bir stəkan irmik. Üç stəkan qaynamış ilıq su. Dökürük, şişsin. Qoyuruq 15 dəqiqə qalsın, şişsin. Nənəsi, baxıyorum sənə gəl. Qoy, qızım məktəbdən gəlir, can. İnanın bolası. Bunu da koyuruq bura şişsin.
بشن شیبت. İki kaşık pomidor tomatı. Üç kürek kaşığı un. Bir tane yumurta. Bir kartofun püresi. Biraz tuz. Pul biber. Karasiyot. Yoğururuz bunlar. Yaxşı yoğurmalıyıq ki. Yoğuruldu. Yaxşı yoğurduq. İndi qoyuruq bunu yarım saat soyuducuda qalsın. Sonra köftələrimizi hazırlayacağıq. Yarım saat qaldı xaldeynikdə soyuducuda. Bax, mandalin boyda balaca, balaca mandalin boyda götürürük belə. İstadırıq bunu. Bax, belə. Bax, belə. İki qaşıq içlik qoyuruq. İki çay qaşığı içlik qoyuruq. Qalacaq mandalin boyda. İşte gətiririk belə. Thank you.
Evet. Sevgiyim yani. Bakın ben bir şey gülürüm. Limon için. Yok. Sağ ol, sağ ol. Nuş olsun. İçinde hep olsa lap kaşın. Thank you.
Ne kısadı? Sen mi sokak diye şeyler. Son gel. Biri ürəyimizi pişirməkdən ötəri 5 stəkan un götürürük. Bir xörək qaşığı duz.
stəkan suyu vururam. Bir yoğururam. Ne güzel de yaz iyi geri ya bunlar yaz iyi faiz de öyle yazdı yaz gel öpüm seni oh. Oh. Can, sağ ol hemşe güllü çiçekli olasın insta girersen böyle güzel yerlerden sesin sedan gelsin biz de bakıp sevinek gelsin burada. Əmrimizi 4 yeri bölürük. ₺150 çərə yağına yarım stəkan duru yağ dökürük. Batışdırıb yuxalara vuracaq. Atın da üstünde böyle yağlıyoruz biraz kalsın.
Biraz çörek otu da vururuq üstünə. Üstünü yağlayırıq üstünə. Çörek otu vururuq. Altında yandırın. Əlavə saxlayın. Sağ olun, təşəkkür. Nətər idi? Nətər idi? Lokumcu. Ayran mı? Şah verdi. Hadi şah. Armutta meydana çıktı. Bu almadı. Usta yeri tutuyor. Her şey bakmış.